Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İslam İnqilabı Keşikçiləri Korpusunun zabiti Hüseyin Əli Cavadanfər İran-Pakistan sərhədi yaxınlığında öldürülüb. Pakistanın Geş Əl-Əd qrupu bu akşam Sepah karvanına Sepahın nəzarət buraxılış məntəqəsinə və Saravan korpusunun polkovnikini taşıyan avtomobilə hücum edib. Hadisə zamanı İranın 3 təhlükəsizlik nümayəndəsi, o cümlədən bir Sepah zabiti həlak olub. İranın Bələcistan əyalətinə hücumuna cavab olaraq bütün variantlar nəzərdən keçirilir. Bu barədə Pakistanın yüksək rütbəli kəşfiyyat mənbələrindən məlumat verilib. Məlumata görə Pakistan İranın hücumu ilə bağlı təcili iclas keçirib. Pakistan kəşfiyyat mənbələrinin verdiyi açıqlamada İranın ötən gecə sərhəddəki Pənzgur qəsəbəsində Geyşul adlı silahlı qrupa hücum təşkil etdiyi, lakin günahsız uşaqlara zərər yetirdiyi bildirilib. Qeyd edilib ki, Pakistan İranın hücumuna tələsik reaksiya verməyib. Lakin Pakistanın 2019-cu ilin fevralında Balakota'da Hindistana verdiği cevap hatırladılıb və İslamabad'ın cevap verməkdə usta olduğu vurgulanıb. Mənbələrin məlumatına görə İranın hücumuna cevap olarak Pakistan bütün variantları nəzərdən keçirir. Həmçinin qeyd edilib ki, İran Qəzza münaqişəsinin həllinə əhmiyyətli töhfə verə bilmədiyi bir zamanda bu yolla gündəmdə qalmağa çalışır.